Dəfnə yarpağının faydası və zərəri. Bitkilər haqqında məlumatlar hər zaman insanları maraqlandırır. Xüsusilə də şəfalı bitkilər. Şəfalı bitkilər, onların faydası, müalicəvi xüsusiyyəti barədə çalışırıq ki, sizə az da olsa məlumat verək. Bu dəfəki şəfalı bitkimiz hamımız üçün əl çatan olan dəfnə yarpağıdır. Dəfnə yarpağı həmişə yaşıl ağacdır. Yazda və qışda yarpağını tökməz. Aromatik bitki olan dəfnənin qoxusu xoşdur. Dünyanın dəfnə yarpağına olan ehtiyacının 80%-ni Türkiyə qarşılayır. May və oktyabr ayları arasında toplanan dəfnə yarpaqları daha təsirlidir. Meyvələri əvvəl yaşıl olur, daha sonra isə qara bir rəng alır. Dəfnə yarpağı yeməklərə ləzzət vermək məqsədi ilə istifadə edildiyi kimi tibbi təsirləri də var. Dəfnə yarpağından çay və natural dərman istehsalında, kosmetik sənayedə istifadə edilir. Eyni zamanda meyvəsinin yağından da müxtəlif məqsədlərlə yararlanırlar. Dəfnə yarpaqlarından mətbəxtə də geniş istifadə olunur. Ondan şorba, balıq əti, xörəklərə, turşulara qoxu vermək üçün istifadə edirlər. Dəfnə meyvələrindən əldə edilən dəfnə yağı antiseptik xüsusiyyətə malikdir. Bu yağ mikrob öldürücü, sidik qovucu, tərlədici, spazma götürücü, ağrıkəsici təsirlərə malikdir. Dəfnə yarpaqlarından hazırlanan sabunlarla duş qəbul etmək, gərginlik və ağrılara, revmatizm ağrılarına, əzələ yorğunluqlarına yaxşı təsir göstərir. 3 ovuc dəfnə yarpağını 1 litr qaynar suda 5 dəqiqə vamodda qaynatdıqdan sonra onu ilıq su dolu ləyənə tökür. Duş qəbulunda istifadə edirlər. Duş müddəti ən çox 30 dəqiqədir. Dəfnə yağı dəfnə ağacının zeytuna bənzəyən meyvəsindən çıxarılır və ondan hazırlanan sabun saç və dəri sağlamlığı üçün istifadə edilir. Dəfnə yağı ən çox saç tökülməsinə qarşı istifadə edilir. O saç tellərini gücləndirir, kəpəklənməyi azaldır. Revmatizm narahatlığında masaj yağı içərisinə dəfnə yağı da qarışdırırlar ki, bu da çox xeyirli olur, ağrıları azaldır. Dəfnə yağı saçlara yumşaqlıq və parlaqlıq qazandırır. Dəfnə sabunu antiseptik və nəmləndirici təsirə sahib olduğundan, saçın kəpəklənməsinin qarşısını almaqla yanaşı, saçda göbələk meydana gəlməsinə də mane olur. Dəfnə sabunu saç dibindəki məsamələri açar və saçların bərpasına kömək edər. Amma istifadə etdiyiniz sabunun gerçək dəfnə sabunu olduğuna əmin olmaq lazımdır. Gerçək dəfnə sabunu özünə xas iti qoxulu və açıq qəhvəyi yaşıl rəngdə olur. 1-2 çay qaşığı qurulub üydülmüş dəfnə yarpağını 1 stəkan qaynar su içində 10 dəqiqə isladın. İçərisinə 1 çay qaşığı dəfnə yağı, 1 çay qaşığı da zeytun yağı əlavə edin. Saç diblərinə sürtün, yarım saat gözləyin, təbii dəfnə sabunu ilə yuyun. Nizamlı olaraq həftədə bir dəfə tətbiq etsəniz, kəpək probleminiz olmaz. Dəfnə yağı dəri xəstəliklərinə də istifadə olunur. Hamilələrin istifadə etməsi təhlükəlidir. Dəfnə yağı allergiyaya səbəb ola bilər. Ona görə də allergik insanlar ondan istifadə etməməlidir. Dəfnə yarpağının qurudulmuşu ilə təzəsinin tərkibində heç bir dəyişiklik olmur. Yarpağı xlorofil ilə zəngindir. Yaşıl olması da bununla əlaqədardır. Tərkibində efir yağları, üzvü turşular çoxdur. Xörəklərdə dəfnə yarpağından istifadə mədə bağırsağı da xeyirlidir. Körpələrin rahat yatması üçün onların balışının altına dəfnə yarpağı qoyurlar. Bu, beyin qan dövranını yaxşılaşdırır. Dəfnə yarpağı şəkər xəstəliyinə də xeyirlidir. Ondan məişətdə də geniş istifadə olunur. Məsələn, bit bir əleyhinə yaxşı vasitə sayılır. Ağızda stomatitlər zamanı dəfnə yarpağı çeynəmək çox effektlidir. Ağız qoxusunu götürür. Dəfnə yarpağından çox istifadə etdikdə qanı laxtalaşdırır. Ona görə də çox işlədən adamlar qanın laxtalanmasını yoxlatsalar yaxşı olar. Dəfnənin antiseptik gücündən, sızanaqlardan xilas olmaq üçün də istifadə olunur.